Salam, xoş gəlir, hörmətli tamaşaçılar. Həqiqət saatının növbəti buraxılışı ilə qarşınızdayıq. Hər zaman olduğu kimi bu verilişimizdə də ölkə gündəmində olan mühüm məsələlər ətrafında müzakirə aparacağıq. Təbii ki, mən tək deyiləm, həmkarım Ramil Vəlibəyov məndəndir. Ramil, xoş gördük. Xoş gördük. Sizi də tamaşaçılara salamlayıram. Təşəkkür edirəm, Ramil. Biz də səni salamlayırıq eyni zamanda. Təbii ki, Ramil, fikir verdinsə, ölkə gündəminin əsas müzakirə mövzularından biri təbii ki, koronavirusla bağlı mübarizədir. Bu gərgin mübarizə şəraitində yaşamağa davam edir. Eyni zamanda deyək ki, sərt karantin rejimində həm də fəaliyyət göstəririk biz. Müşahidələrimiz ondan ibarətdir ki, 500-ün üzərində yoluxmalar hələ də qalır. Ancaq bir sevindirici məqam var ki, artıq o nisbət, bəli, sağlamların sayında 400-ün üzərində bir sağalma faizimiz var. Bu da ona ümid verir ki, tez bir zamanda yəqin ki, karantin rejimindən xilas olaraq həm də mübarizə istiqamətimizdə bir nəticə əldə etmiş olaraq. Ancaq bir reallıq da var ki, dünyada koronavirusla bağlı vəziyyət heç də yenə də ürək açan vəziyyətdə deyil. Çünki dünya dövlətlərinin bir çoxu artıq o yumşaldılmadan sonra yenidən sərt karantin rejiminə qayıtmağa məcbur olublar. Mən burada bir neçəsini qeyd etmişəm. Deyək ki, Amerika Birləşmiş Ştatlarında 60.000 üzərində bir yoluxma var. Onlar da artıq bəzi ştatlarda bu gündəlik olaraq. Bəli, gündəlik olaraq təbii ki, sərtləşdirməyə getmək məcburiyyətində qalıblar. Bu da deyək ki, ciddi bir nəticədir. Eyni zamanda digər ölkələrdə də var. Məsələn, Avstriyada federal əyalətin qubernatoru Thomas Stelzer deyib ki, sərtləşdirməyə ehtiyacı var. Eyni zamanda ümumiyyətlə fərqli olaraq, yəni dünyanın bir çox ölkələrində, Özbəkistanda, Qazaxıstanda, Ukraynanın özündə bu sərtləşdirmə meyilləri artıb və çox böyük ehtimalla sərtləşdirmə daha böyük arealda olacaq, çünki ölkə boyu üzərində gedəcəyini mən düşünürəm. Sənin bununla bağlı fikirlərin varsa qeyd eləyək, çünki həqiqətən vacib bir məsələdir dünyada. Nə üçün baxır bu sərtləşdirməyə gedir? Bəlkə bu sual ətrafında bir fikir mübadiləsi aparaq. Mən çox doğru qeyd elədin. Bugün nəinki Azərbaycanda, hətta dünyada koronavirusla bağlı yeni bir situasiya yaranmaqdadır. Hər ötən gün koronavirusla bağlı biz daha çox yenilik görürük. Bu virusun həm tibbi baxımdan, həm də ictimai sosial təsiri baxımdan bir çox məsələlərlə qarşılaşmış oluruq. Və təsadüfü deyil ki, sən də qeyd elədin ki, artıq dünyada bir çox ölkələr qısa müddətli yumşalmadan sonra yenidən məcburən qapanmaya gedirlər, sərtləşdirməyə gedirlər. Burada yəni təsadüfü doğuran bir məsələ də yoxdur. Hər şey reallıqdan və zəruriyyətdən doğur. Hazırda dünyada 12 milyondan artıq yoluxan var. Bəli. Xatırlayırsınızsa, biz ötən həftə verilişimizdə bunu 10 milyon deyirdik. 10 milyon deyirdik, bəli. Bir həftəyə 2 milyonluq bir artım var. Yəni burada artım ədədi silsilə ilə davam eləmir. Artıq görünür ki, həndəsi silsilə ilə davam eləyir. Hər halda bu məsələ sevindirici deyil. Bu çox böyük təhlükə və təhdid doğurur bütövlükdə dünya xalqları üçün. Amma biz bu günləri gördük ki, artıq 555 min nəfər də son rəqəmi deyirəm, axşam götürülmüş rəqəmdir, ölənlər var. Yəni virus artıq yarım milyondan artıq insanı da qurbanına çevirib. Bu həqiqətən də bir həyəcan təbiridir, siqnaldır. Eyni zamanda yoluxanların sayına baxdıqda və ölkə sıralamalarına baxanda biz görürük ki, artıq orada liderlik uğrunda dırnaq arası bir mübarizə gedir. Əgər ötən həftə biz yenidən birinci yerdə Amerika Birləşmiş Ştatlarını, sonradan Hindistanda, Braziliyada, Rusiyada, Böyük Britaniyada danışırıqsa, bugün artıq həmən o yerləri Peru, Çili, İspaniya kimi ölkələr yenidən geri götürdülər. Yəni virus, koronavirus pandemiyası Avropaya və Cənubi Amerikaya yenidən ikinci dalğa kimi qayıtmaqdadır. Və biz artıq görürük ki, bu günləri Böyük Britaniya, İspaniya, İtaliya, Portuqaliya, Türkiyə, Ukrayna, Ermənistan, Avstraliya bir çox dövlətlərdə artıq gündəlik 150, 250 və 2000 arası yoluxma var. Bax, qeyd elədiniz ki, təkcə Amerika Birləşmiş Ştatlarının özündə gündəlik 60 minin üstündə bir yoluxma var. Əlbəttə, bu artıq məcbur edir ki, nə qədər ki pandemiya ikinci sürət dalğasını yığıb daha geniş bir yoluxdurma həyata keçirməyib, dövlətlər artıq başlayıblar karantin qaydalarına getməyə. Mən bir sıra ölkələrin etiraflarını və karantinə nə üçün getdiklərini tamaşaçılarımız üçün demək istəyirəm. Bunu nə üçün demək istəyirəm? Birazdan təbii ki, bu məsələlərə toxunacağıq. Bugün Azərbaycan daxilində müəyyən maraqlı siyasi qüvvələr var ki, karantinin ümumiyyətlə ləğvini tələb edirlər.
Bunu sanki bir ictimai tələb kimi, sosial tələb kimi ortaya qoyurlar ki, karantin ümumiyyətlə lazım deyil, sərtləşdirmə lazım deyil, cərimələr aradan qaldırılsın, olmasın, yəni normal bir həyata dönmüş olaq. Amma gəlin indi baxaq başqa ölkələrin təcrübəsinə. Özbəkistan. Özbəkistanın Səhiyyə Naziri ötən gün çıxış eləyir, mətbuat konferansında deyir ki, belə getsə, iki həftədən sonra nə həkimimiz qalacaq, nə də çarpaylarımız. Bu bilirsiniz nə deməkdir? Bu artıq kollapsdır, bu artıq faciədir. Bundan o tərəfi yoxdur artıq. Ona görə də Özbəkistan tamamilə sərtləşdirməyə gedir. Eyni zamanda Qazaxıstan. Qazaxıstan özü, təkcə Nur Sultan şəhəri özü bundan sonraki mərhələdə 2 həftəlik qapanmaya getdi. Nur Sultan şəhərinin meri özü etiraf edir ki, may ayının 11-dən sonra yumşalmaya gedəndən sonra insanlar ümumiyyətlə unutdular karantin qaydalarını. Maska taxmağı, sosial məsafə qorumağı, dezinfeksiya vasitələrindən istifadə etmək. Görürsünüzmü? İnsan amili, insan faktoru problemi bütün ölkələrdə eynidir. Bu təkcə Asiya ölkələrində deyil. Biz baxırıq İsrailin özünə. İsraildə yenidən qapanmaya getdilər, təxminən 6 həftəlik. Avstraliyanın özündə ştatlar var ki, 2 aylıq artıq karantinə bağlanırlar. Onlar da başlayırlar artıq bu təhlükəni hiss eləməyə, görürlər. Avropanın mərkəzindən götürək İsveçrəni. İsveçrə Konfederasiyasının Federal Şurası qərar qəbul etdi ki, bundan sonra ictimai nəqliyyatda istifadə edənlər məcburi qaydada maskadan istifadə etməlidir. Hətta İsveçrə artıq siyahı belə dərc edib ki, hansı ölkələrin vətəndaşları İsveçrəyə gələ bilərlər. Və həmən ölkələrin siyasına baxırsınız, Amerika Birləşmiş Ştatlarını, İsraili, Rusiyanı, Belarusu, hətta Şengen zonasına daxil olan Avropa belə ölkələrini görürük. Yəni demək istədiyim ondan ibarətdir ki, dünyada vəziyyət heç də ürək açan deyil. Belə qonşumuz İranda da vəziyyət o qədər ürək açan deyil. İran ümumiyyətlə ilk başlayan vaxtlardan, bəli, orada 2000-dən aşağı yoluxma olmayıb gündəlik. Razıyam. Yəni bütün bunlar hamısı bir tendensiyadır. Bir məsələ də mən diqqət çəkmək istəyirəm. Burada mən də götürmüşdüm. Fransanın Səhiyyə Naziri, Səhiyyə üzrə baş direktoru Jeron Salomon belə bir fikir səsləndirib ki, sürətlə yayılan koronavirusun mövsümü davranışı haqqında bir məlumatımız yoxdur. Ümumiyyətlə bu mübarizə aparılır, ancaq ciddi problem insanların münasibətindən gedir burada məsələ. Yəni hələ də bütün dünya səviyyəli deyək ki, müzakirələrin ana maddəsi koronavirusla bağlı insanların davranışı təmin oluna bilmir bu məsələdə. Yəni çox əslində sadə qaydalardır, ancaq insanlar belə görür ki, əslində sözünüzə qüvvət. Bəli. Dünən Amerika Birləşmiş Ştatlarının baş infeksionisti çıxış elədi, mətbuata açıqlama verdi ki, və etiraf etdi ki, artıq Amerika Birləşmiş Ştatları ölkə daxilində koronavirus pandemiyasının mübarizədə iflic vəziyyətindədir. Artıq acizdir. Çox güman ki, o da xaricdən artıq yardım məsələsindən bağlı fikirləşəcək. O baxmayaraq ki, dünyanın inkişaf etmiş ölkəsidir, tək başına mümkün deyil o virusla mübarizə aparmaq. Və bayaq dediyiniz məsələ, Amerikanın da baş infeksionisti etiraf edir ki, biz gənclərə və digər orta yaşlı nüvəsinin nümayəndələrinə nə qədər ki, karantin qaydalarına riayət edin, maskadan istifadə edin, sosial məsafə qoruyun kimi çağırışlar etsək də bunlara riayət olunmadı. Görürsünüzmü? Özbəkistanda da eynidir, Amerikada da eynidir, siz dediyiniz kimi Fransada da eynidir. Demək ki, insanların karantin qaydalarına riayət etmə məsələsindəki problem bütün dünya üçün bir aktualdır və bir dırnağızı nümunə təşkil edir. Ona görə də mən məsələni nəyin üstünə gətirmək istəyirəm? Bugün Azərbaycan mediyası, Azərbaycanda bu sahə üzrə olan ekspertlər, ümumiyyətlə, ictimai və sosial nüfuzlu insanlar çağırış edirlər ki, ey insanlar, gəlin maskadan istifadə edək, lazım olmayanda evdən çıxmayaq, istirahətimizə əbi yox, bir ay ertələyək, getməyək, bu mövsümdən istirahətdən imtina edək, insanların sıx olduğu əraziyə getməyək, ictimai nəqliyyatdan maskadan istifadə edək, məsafəni qoruyaq, dezinfeksiya vasitələrindən istifadə edək. Bu çağırışı nəyi pisdir axı? Heç bir şey. Yəni biz insanlara deyirik ki, xahiş edirik bunlara riayət edək və sağlam qalaq və bir-birimizi yoluxdurub bu virusun qurbanına çevirməyək. Amma çox təəssüflər olsun ki, bugün sosial şəbəkələrdə oxlokratiyanın vurğunları ortaya çıxıblar. Bunlar reyting dalınca qaçan bu siyasətbazlardır ki, hakimiyyəti şərləməklə və hakimiyyətin üzərinə belə bir ittiham qoyurlar ki, siz koronavirusla bağlı yaranmış vəziyyətə görə güya insanları ittiham edirsiniz. Bəs insanlara 4 aydır biz deyirik, maarifləndirmə aparırıq ki,
riayet etmek lazımdı. Bir daha deyir, riayet etmək lazımdır karantin qaydalarına. Mən bir şey müşahidə etdim, bilməm sən nə dərəcədə izləyə bildin həmin prosesləri. Cərimələrin sərtləşdirilməsindən sonra vəziyyət bir qədər fərqliləşib səncə. Mən belə gördüm, yəni insanlar daha çox maskalardan istifadə etməyə meyilləniblər sanki. Yəni bilmirəm, burada şüurlu şəkildə bunu dərk ediblər, yoxsa cərimələrlə bağlı məsələlərdir. Amma reallıq bundan ibarət ki, insanlar bir qədər yəni, Azərbaycan cəmiyyətindən nəzərdə tuturam. Yəni bizim insanımız nisbətən əvvəlki dövrlərə baxanda maskadan istifadənin sayını artırırlar. Mən müşahidə edirəm. Bu əslində çox deyək ki, deyirik ki, istifadə olunsun, ancaq bunu da qeyd etmək lazımdır ki, insanlar bundan istifadə edir və deyək ki, maskadan istifadə etməyənlər bu müsbət nümunəni görüb ondan bir nümunə götürsünlər ki, öz həyatlarını tətbiq eləsinlər. Bu da bu vacib məqamlardan biri. Özüm şahidi olduğum məsələni istəyirəm deyim sizinlə görüşüm. Ötən gün mağazada, düzdür, böyük supermarketlərdə girişdən artıq, yəni görmüşsünüz, növbələr üçün artıq dəmirlər də qoyulub, eyni zamanda çətirlər də qoyulub ki, gün düşməsin, insanlar növbə ilə mağazaya daxil olsunlar. Eyni zamanda daxil olarkən həm temperatur ölçülür, həm maskanın olub-olmamasına fikir verilir, eyni zamanda dezinfeksiya edici maddələrdən insanların əlinə vurulur. Yəni daxil olarkən bu qaydalar riayət olunsun. Mən özüm şəxsən şahid oldum ki, bir nəfər maskasız içəri daxil olmaq istəyirdi, israrla cəhd edirdi ki, içəri daxil olsun, amma onu heç cürə bıraxmadı, mühafizə onu çıxartdı və çox yaxşı bir şey oldu. Bəli. İnsanlar tərəfindən də çox müsbət qarşılandı. Hətta xırda marketlər olur, hansı ki, məhəlli marketlər olur, orada bəzən görürsünüz ki, bu qaydalar pozulur. Çünki bir-birini tanıyırlar, məhəlli marketdir, düşür evindən birbaşa mağazaya. Amma orada da, təbii ki, bir məsələnin şahidi oldum. Bir qadın kişiyə öz iradın bildirdi. Həm maskanın olmamasına görə, həm də məsafəni qorumadığına görə. Artıq görünür ki, maarifləndirmə məsələsi bir bəli, bəli. Həm maarifləndirmə öz işini görür, insanlar yavaş-yavaş dərk edir ki, virus həqiqətən var, can alır və bunu ailəyə, evə daşımağa ehtiyac yoxdur. Eyni zamanda dediyiniz məsələ, ictimai qınaq artıq işə düşüb. Cənab prezidentin çağırışına uyğun olaraq xalq artıq hərəkətə gəlib. Amma yenə də qeyd etmək istəyirəm, çox təəssüf olsun ki, bugün reyting dalınca qaçanlar ölkədə çox, daha da sosial şəbəkədə çox mənfi bir xarakterli təbliğat aparırlar. Bu nədən ibarətdir? Mən istəyirəm bu barədə bir kəlmə deyək. Buyurun. Çünki aktual mövzudur, vətəndaşlarımız bilməlidir kim kimdir. Baxın, iki tendensiya var. Bir, sosial şəbəkələrdə sanki özləri üçün ayrıca bir xalq, toplum formalaşdırmış qruplar var. Misal üçün deyirəm, xalq cəbhəsindən olan bir alim koronavirusa yoluxub, təbii ki, ona evdə müalicə yazılıb. Bu məsələni şişirdirlər. Elə bir səviyyə çatdırırlar ki, sanki dövlət vətəndaşına xidmət göstərmir. Bir faktor. İkinci bir tərəfdən Mirşahin koronavirusa yoluxub. İndi siz girin, baxın, sosial şəbəkələrdə görün ki, Mirşahinə sağlamlıqdan çox ölüm arzulayan nə qədərdir? Bu, hamısı məqsədli şəkildə gedir. Və görürük ki, həqiqətən artıq qruplar formalaşır ki, bunlar pandemiyanı özləri üçün bir siyasi xal qazanmaq üçün fürsətə çeviriblər. Bunu gözləyirmişlər sanki. Hətta son zamanlar bu kütlə alqışının belə deyək, vurğunu olanlar meydana çıxıblar. Azər qərib kimi bəziləri. Vaxt var idi, sən Azərbaycandakı məmurların vəsaiti hesabına gedib xarici ölkələri gəzirdin. Dünyanın bəlkə 90%-ini gəzirsən. Amma bugün sən bağ evi və gedib istirahət eləyə bilmirsən, dənizə gedə bilmirsən, Qubaya gedə bilmirsən. Bunun üçün çıxıb dövləti şərləyirsən. Dövlətin gördüyü işləri yerə vurursan. Və nə olur sonda? Əli Kərimli kimi, Cəmil Həsənli kimi Azər qəribi də bu açıqlamasını, bu statusunu erməni mətbuatı tirajladı. Və erməni nə deyir öz ictimaiyyətini sakitləşdirmək üçün? Baxın, Azərbaycanda təkcə siyasətçilər deyil, adi insanlar, blogerlər belə artıq dövlətin siyasətindən narazıdırlar. Yəni, bunu mu istəyirdiniz? Söhbət bundan gedir. Bunların hamısının qarşısına bir fakt qoymaq lazımdır. Bu pandemiya yaxşı. Bugün aktiv müharibə getmir. Güllə yox, bomba yox, yanğın yox, insan bağışlayın məni, bu istişalatın çölə tökülməsi məsələsi yox. Sabah bəs müharibə olsa necə olacaq? Bu insanlar nə edəcəklər? Ordumuza mı qarşı mübarizə aparacaqlar? Və yaxud da səfərbərliyə gedəcək gənclərimi müharibə etməkdən çəkindirəcəklər?
Ve o zaman görün bu insanlar ümumiyyətlə hansı addım atacaq. Bir həqiqət də var ki, yəni Azərbaycan dövləti həqiqətən bu koronavirusla bağlı məsələlərdə mübarizə tədbirlərində çox ciddi işlər görür. Məsələn, mən çox uzağa getmək istəmirəm. Artıq 5 xəstəxana fəaliyyətdədir, modul tipli xəstəxana. Bəli. Ülkə başçısı elə bu həftə ərzində daha birinin açılışında 800 deyə səfər orada da olacaq. Bəli, daha 10-unun sifariş verilib ki, yəni onlar da istifadəyə verilsin. Yəni görülən işlər həqiqətən çox böyük səviyyəlidir. Yəni mən sərtləşmiş karantin rejimi dövründə deyək ki, az təminatlı ailələrə 190 manatın verilməsini qeyd edə bilərəm burada. Artıq hər rayonun artıq rayon-rayon deyək ki, sərtləşdirməyə getdikcə həmin rayonun əhalisinə də bu yardımlar ayrılmaqdadır. Ümumən götürəndə bir kompleks şəkildə iş aparır. İstər sahibkarlarla bağlı məsələlərdə, istər o təbliğat təşviqatla bağlı məsələlərdə insanları həm maarifləndirici işlər aparılır. Mən çox uzağa getməyim. Yəni ötən gün biz verilişlərimizin birini, yəni buna həsr elədik insanların sırf maariflənməsi ilə bağlı məsələlərə. Buna da çox ciddi ehtiyac duyulur. Bax ümumiyyətlə götürsəm, bir də bir vacib məqam ramı ortaya çıxır. Ölkə başçısının təşəbbüsü ilə bağlı BMT xüsusi deyək ki, baş assambleyanın xüsusi iclasının keçirilməsi ilə bağlı mən nəyi paralel aparmaq istəyirəm? Biz qeyd etdik ki, dünya ölkələrində artıq qapanmalara gedir və bu da heç də deyək ki, xoş olan nəticələrə gətirib çıxarmayacaq. Bunu biz də bildik. Eyni zamanda digər bir məsələni də ortaya qoyduq ki, insanların bütün dünya əhalisində bir deyək ki, qaydalara əməl etməmə tendensiyası müşahidə olunur və bu ümumiyyət peyvəndin hazırlanması ilə bağlı məsələlər, bu sessiyanın çağırılması, yəni dünyanın bir həmrəy formada bu koronavirusla bağlı mübarizə aparmasına ciddi ehtiyac duyulur və mən çox sevindirici haldır ki, bizim ölkə başçımızın təşəbbüsü ilə belə bir sessiyanın keçiriləcək və ümid edək ki, o sessiyadan qəbul olunan qərarlar həqiqətən dünya və dünya əhalisi üçün çox faydalı olacaq. Əlbəttə bununla bağlı əlavə fikirlərim varsa qeyd edək. Təbii ki, indi ötən verilişdə də demişdik və həftə ərzində də müxtəlif siyasətçilər, ekspertlər öz fikirlərini söylədilər. Sözün həqiqi mənasında ən böyük dövlətdən tutmuş ən xırda dövlətə qədər bu qlobal təşəbbüsün öz xeyri olacaq. Bu söhbət burada xalqların həyatının xilasından gedir. Söhbət burada hansısa gəlirdən, hansısa siyasi, iqtisadi dividenddən getmir. Burada sırf insan sağlamlığından söhbət gedir. Və düşünürəm ki, dünyanın əgər 130-dan artıq ölkəsi qısa müddət ərzində hə deyibsə, yəni razılığını veribsə, demək olar ki, bütün dünya ölkələri buna razıdırlar. Bəli. Və onlar da bundan xeyir götürəcəklər. Amma yenə də onu belə deyək də, biz qlobal səviyyədə bu təşəbbüsləri göstərsək də, bütün dünyada bu məsələnin aktual saxlanmasını istəsək də, yenə də ölkə daxilindəki vəziyyətlərə mütləq diqqət yetirməli. Çünki siyasi fürsətçilər, siyasətbazlar daim fürsət axtarırlar. Hər gün efirlərdə biz acından ölürük, evdə acından öldürdülər bizi. Bu sözü deyənlərin, bax adla deyəcəm, bax Əli Kərimlisi olsun, Cəmil Həsənlisi olsun, İlham Hüseyin, Emil Səlim və digərlər də bu xalq cəbhəsindən olanlar. Niyə axı sizin biriniz acından ölmürsünüz? Biz bilək də, yəni görək ki, həqiqətən də siz 20 ildən artıq da heç yerdə işləmirsiniz. Etiraf edirsiniz ki, işsizlikdir, etiraf edirsiniz ki, yoxsulluqdur, etiraf edirsiniz ki, ölkədə pul yoxdur, yaşamaq üçün bir şərait yoxdur. Bəs niyə biriniz ölmürsünüz? Yəni ölərsiniz, biz də bir görərik ki, İlham Hüseyin, Emil Səlim və yaxud da ki, hansısa bir cəbhəçi öldü, acından öldü və biz də inanarıq ki, həqiqətən aclıq var. Əgər belə bir şey yoxdursa, niyə axı təxribatla məşğul olub insanları bilərəkdən küçəyə çağırırsınız? Və bu da bugün, deyək ki, virusla mübarizəyə həqiqətən bir zərbələrdən... Təbii ki, zərbədir. Yəni daxildə biz, yenə dediyim kimi, bax, qlobal təşəbbüsə deyirəm, biz dünyanı birləşdiririk bu məsələdə. Amma daxilimizdəki bəzi o satqınlar, xainlər ölkəni daxildən parçalamağa çalışırlar. Bir növ bilirsiniz, hansı bir situasiyanı yaratmağa çalışırlar. Hansısa bir dövlətlə biz danışanda bizə deməsin ki, sən bir daxilindəki vəziyyətə bax. Gör nələr danışırlar. Hər gün cəmaat belə olur, belə olur, acından ölür və yaxud da ki, Azər qərib kimilərin məsələsini çıxardıb qarşımıza qoymasınlar ki, sənin vətəndaşın belə yazır. Sanki bilərəkdən hansısa dairələr, bax, Azərbaycan daxilindəki 5-ci kolon vasitəsində bir zəmin formalaşdırır ki, sabah Azərbaycan deyəndə ki, bizim pandemi ilə mübarizədə filan uğurlarımız var, qarşımıza fakt çıxarsınlar, qondarma fakt. Bax, məsələ bundan ibarətdir. Fikir verin, bunlar hələsi öz evində oturub. Mən əminəm ki, bu cəbhəçilər insanları çölə çağırsa da, özləri evdə oturublar. Bunlar heç cürə çölə çıxmaz, çünki ölməkdən qorxurlar bunlar.
Amma təhsil ölmədən yox, elə tarixi faktları nəzər salsaq, elə bütün aksiyalar, mitinglər zamanı, camatı küçələri təsbib, özləri evdə otururlar. Özləri kənarda dururlar. Yəni, bunların keçmiş xasiyyətlərindən, yəni onu dəyişməyəcəklər. Siz təhsil keçən dəfə bir status oxuyuram, söhbət Xədicə İsmaildən gedir. Bir jurnalist səfərinizə kimdirsə, indi hansısa bir məqsədə görə gedib Nazirlər Kabineti qarşısında, operativ qərargahın qarşısında aksiya keçirib. Və siz təsəvvür və bir də təbibin qarşısında aksiya keçirib. Həmən gün Xədicə İsmail status yazır, güya yumor hissi var da bunda. Deyir ki, təbibə də, operativ qərargaha da prezident administrasiyasından göstəriş verilir. Ünvanı göstərmək mənlikdir, hərəkətsizlikdir. Fikir verirsiniz. Yəni, gedin administrasiyanın qabağında aksiya keçirin. Biz də sizə çəkək, göstərək bütün dünyaya və bayaq dediyim məqsəd ondan ibarətdir. Siz təsəvvür edin ki, bugün Azərbaycanda bu pandemiya əleyhinə bayaq dediniz 190 manat məsələsi. Bu 190 manat məsələsi təkcə ondan ibarət deyil axı. Burada 743 manata qədər əmək haqqı məsələsi olanlar var idi ki, dövlət öz boynuna götürdü, ödədi onları. Dövlət həyata keçirtdi. Sahibkara yardım verdi. Onlara güzəşli kredit verdi dövlət cəmaati ilə. Dünənlərdə başnazir yeni qərar imzaladı. 300 milyon manatlıq sahibkarlar kreditin dövlət cəmanətindən verilməsini təsdiq etdi. Bununla yanaşı 7 illik vergilər tətbiq olundu mu? Sosial sığorta, vergilər azaldıldı mı? Bəs bütün bunlar hamısı güzəş deyilmi? Gəl bir ölkə göstərin ki, baxaq orada belə vəziyyətdir. Mən bir-iki nümunəni göstərmək istəyirəm, diqqətinizi çatdırmaq istəyirəm sizin. Bu işsizlik və yoxsulluq məsələsindən bağlı danışır əsasən cəbhəçilər. Bir-iki nümunə göstərəcəm. Yalnız koronavirusun başladığı aylarda və aprel-may ayına olan statistikanı göstərəcəm. Təkcə İspaniyada, İspaniyanın özündə 100 minlərlə iş yeri ixtisar olundu. 100 minlərlə ixtisar olundu. Və bugünkü göstəricəyə görə, mən aprel ayının göstəricəyə əsasında deyirəm, bugün yəqin ki, artmış olar. Təbii olar. İspaniyanın özündə artıq 10%-dən yuxarı işsizlik artıb. İspaniya əhalisinin təqribən bir 30-40 milyon olduğu nəzərə alsaq, 10%-in nə olduğunu artıq siz təsəvvür edirsiniz. Nə qədər insan işsiz qalır. Bununla yanaşı, təsəvvür edin ki, İspaniyanın özündə bir gündə 300 min adam sosial yardım üçün müraciət edir. Nə deməkdir bu? Söhbət bir gündən gedir. Söhbət bir gündən gedir. Beləcə də götürək Böyük Britaniyanı. Aprel ayının ilk iki həftəsində 1 milyondan artıq insan sosial yardım üçün müraciət eləmişdi. Halbuki, Böyük Britaniya hökuməti hələ mart ayında elan eləmişdi ki, işçilərin, dövlət qurumları və digər sahibkarların, işçilərinin əmək haqlarının 80%-ni dövlət ödəyəcəkdir. Amma bunu eləmədi. Bilirsiniz niyə? Çünki gündəlik sosial yardıma o qədər müraciət eləyən oldu ki, hökumət artıq büdcə ayırmalarında bilmədi nə etmək lazımdır. Ona görə bu sahədə bir anlaşılmazlıq meydana gəldi. Biz bu şeyləri Fransanın özündə gördük. 387 min şirkət, az rəqəm deyil, 387 min şirkət yardım üçün dövlətə müraciət edir. Bunun sonu nə olacaq? Yəni, bütün bunları nəzərə almaq lazımdır. Təkcə təsəvvür edin ki, aprel ayında işsizlərin sayı 3,6 milyon nəfər artıb. Bunların hamısı statistika deyil, bu insan həyatıdır. Bunlar hamısı, necə ki ölkəmizdə, Azərbaycanda baş verir bu proseslər, bütün dünyada bunun iki qatı gedir. Amerika Birləşmiş Ştatlarının özündə 20%-lıq işsizliyi var. 20%-lik. Əhalinin 350-390 milyon arası olduğu nəzər alın və 20%-ni çıxarın oradan. Görün, neçə milyon edir. Təkcə Amerikanın özündə aprel-may ayında 26 milyon gündəlik olaraq yeməyə ehtiyacı olan insan meydana gəlmişdir. Hətta videolar, görüntülər var idi ki, kilometrlərlə növbələr var idi ki, isti yemək almaq üçün insanlar maşınlarla dayanırdılar. Bu faktları niyə demirik? Hər dəfə bizə Almaniyanı misal göstərirlər. Almaniyanın özündə hazırda 3 milyondan artıq insan işlərindən çıxarılır, ixtisar gedir. Almaniyanın məşhur şirkətləri hamı bilir, Mercedes, Porsche, BMW və digər şirkətlər, hətta belə deyək, avia şirkətlər belə söz təsəvvür edin 30-40% ixtisara gedirlər bunlar. Nə qədər insan deməkdir. Yəni bütün bu faktlar ortada olarkən deməyəcək. Yəni Azərbaycanı itib batan ölkə kimi təqdim etmənin nə mənası var?
En pis vəziyyətdə olan İtaliyadır. 10%'dan artıq işsizliyə əmələ gəlir. Təsəvvür edirsiniz. Yəni bunların hamısı onu göstərir ki, dünyada bu proseslər, tendensiyalar paralel şəkildə gedir. Azərbaycan bu dünyadan təcrid olmuş vəziyyətdə yaşamır ki. Güya burada gedən proses başqa yerdə getmir. Mən Gürcüstanı, Ermənistanı demirəm. Elə Gürcüstan demişim, bir kəlmə bu arada deyim. Çox nümunə gətirirlər. Tez-tez Gürcüstanı bizə nümunə göstərirlər ki, Gürcüstanda niyə ölənlərin sayı 20-yə çatmayıb? Yoluxanların sayı gündəlik 5 nəfər, 10 nəfərdir. Və bunda götürürlər, nə bilim, dövlətin güya külli miqdarda maliyyə vəsaiti verdiyini falan. Hamısı yalandır. Şəxsən Gürcüstanda yaşayan vətəndaşlarla danışmışıq bu barədə. Mart ayı başlayanda, bilirsiniz ki, mart ayının 21-də Gürcüstanda 2 aylıq fövqəladə rejim elan olundu. Fövqəladə rejim. Gecələr isə 12-dən sonra komendant saatı idi. Təsəvvür edirsiniz, nə qədər ciddi rejim. Və hər ailəyə təqribən 250 manat civarında 2 aylıq yardım verdilər. Azərbaycanda bir aya, bir nəfər üçün 190 nəfər, 2 aya 380 manat və bu gün də davam eləyir. Amma orada cəmi 250 manatdan yekunlaşdılar. Üstəlik, ərzaq paylamaları var idi bizdə. Yəni, təbii ki, onlar heç onları demirəm. Hamısı bir bəli, şərtdir. Bəli, Gürcüstanda hakimiyyət nə etdi? Polis rejimin formasında bir idarəçilik mərkəzi yaratdı. Bir Azərbaycanlı həmin bölgədə, Azərbaycanın yaşayan bölgədə koronavirusla yoluxmuşdu. Hətta Gürcüstanda hökumət daxilində təklif edənlər var idi ki, gəlin ümumiyyətlə Azərbaycanlıları köçürək buradan, onlar yoxsa bizim hamısını yoluxduracaqlar. Görürsünüzmü? Nə qədər sərt bir idarəçilik var idi. 1000 dollarlıq cərimə var idi. Hansı ki, Azərbaycanda həmin müddətdə mart-aprelində cərimə yox idi. 1000 dollara yalnız fiziki şəxs cərimə olunurdu. 3000 dollardan yuxarısı hüquqi şəxslər və belə deyək, vəsfəli şəxslər cərimə olunurdu. Karantin qaydasını pozanlar dərhal həbs olunurdular. Beləliklə, nə görürük? Sərt idarəçilik görürük, qismən sosial yardım görürük və yüksək vətəndaş intizamı görürük. Və yaxşı, burada biz siz vətəndaşlara deyirsiniz ki, acından öldüz, çıxın bayraq. Çox köləyə, bəli. Maska taxma, karantin nəyə lazımdır? Və s. və s. Təsəvvür edin ki, mart ayında Əli Kərimli müsahibə verəndə Sevinc Osman qıza bəhbəhlə deyirdi ki, biz dedik, siz sərhədləri bağlamalıyız, karantin vacibdir. Mart ayında isə qadib deyirlər ki, karantin nəyə lazımdır? Artıq yumuşaldı. Yəni, biz demək istədiyim ondan ibarət ki, biz ölkə daxilində bu cür siyasətbazların, siyasət qumarbazlarının oyunlarına getməməliyik. Mütləq ictimaiyyət maariflənməli, bayaq dediyiniz kimi. Artıq hərəkətlənmə var və bunu sürətləndirmək lazımdır. İnsanlar daha çox maariflənsinlər və bu cür kütlə üçün, kütlə alqışına belə öyrəşmiş adamları bir növ belə deyək də, oyunlar kənar vəziyyətdə saxlasınlar. Razıyam, Ramil, səndən. Eyni zamanda, bax, biz bu məsələlərdən danışdıq. Həmin o qüvvələrin özləri arasındakı münasibətlərdə çox bir qəribə tendensiya almağa başlayıb. Mən bu həftə onu müşahidə etməyə başladım. Xüsusilə, iqtidar müxalifət dialoqu ilə bağlı məsələlərdə, xüsusilə, deyək ki, fərqli istiqamətlərə yönəldilmə cəhdlərini biz müşahidə etdik. Müxtəlif canlı yayımlar açıldı. Səhv etmirəm, məsələ, bir neçə gün qənimətlə Cəmil Həsənli canlı yayımdadır və bəli, orada bir sıra fikirlər səslənir. Mən vaxt tapıb bir hissəsinə baxa bildim onların deyək ki, canlı yayımlarını. Ümumi yanaşmam bundan oldu ki, sadəcə təəssüflə yanaşa bilərsən. Yəni ona, əgər bir ölkənin müxalifəti iqtidarla dialoqa gedirsə, bunu alqışlamaq lazımdır. Çünki hər bir şey diyaloqda, masa arxasında sivil formada həll olunur. Ancaq bunların yanaşması ondan ibarətdir ki, yox, biz necə düşünürsə, siz elə düşünməlisiniz, qarşıdurmaya getmək lazımdır, daha da vəziyyəti çətinləşdirmək lazımdır. Yəni, mənim çıxardığım nəticə bundan ibarət idi və onların da, deyək ki, indi bilmirəm, bizim kadrlarımız da olacaq yəqin ki, yaxın dəqiqələri biz onu göstərərik, həmin çıxışdan bir sənə. Amir, bax, ümumiyyətlə götürsək. Bu iqtidar müxalifət dialoqunun başlamasından bəri müzakirə olunan bir məsələdir. Kim udur, kim uduzur deyə bir sualla mən sənə müraciət etmək istəyirəm. Yəni, bu məsələdə kim udur, kim uduzur? Ümumiyyətlə, yaxşı qeyd elədin. Bu iqtidar müxalifət dialoqu Azərbaycanda yeni proses deyil. Bəli. Hələ 2018-ci ildə prezident seçkilərindən sonra ilk çıxışında cənab prezident elan etmişdi ki,
ölkədə yeni siyasi sistemin konfigurasiyası formalaşdırılır. Artıq burada söhbət siyasi partiyalardan, ictimai təşkilatlardan və digər məsələlərdən gedir ki, ümumən yeni dövrün Azərbaycanı üçün yeni siyasi sistem formalaşır. Və əlbəttə ki, ölkə daxilindəki siyasi partiyalarda yeni dövrün tələblərinə uyğun siyasi mühitə uyğunlaşmalıdırlar. Və ölkədə gedən o siyasi islahatlar çərçivəsində, prezident administrasiyasında müəyyən struktur dəyişiklikləri də oldu. Və bugün birbaşa olaraq iqtidar müxalifət dialoqunun aparılmasına məsul olan şöbə də yaradılır. Həmin şöbə bugün aktiv işini aparır. Düzdür, artıq belə deyək də, Azərbaycanda 55 təxminən 55-ə qədər siyasi partiya var. Bu siyasi partiyaların bir çoxu rəsmən qeydiyyatdan keçib partiyadırlar. Digərləri isə hələ də qeydiyyat məsələsi qalır. Onlar da təbii ki, yavaş-yavaş həll olunur. Yəni, ölkədə Musavat, Milli Şura və Azərbaycan Xalq Cəbhəsi partiyasından başqa digər bütün siyasi partiyaların hamısı siyasi dialoqa müsbət baxır. Niyə? Siyasi dialoq nədir? Ümumiyyətlə, biz cəmiyyətimiz üçün siyasi dialoq nədir anlayışını bir açmalıyıq, bir marifləndirmə aparmalıyıq. Biz çox təəssüflər olsun ki, bunu demək lazımdır. Mətbuata baxırıq, iqtidar müxalifət dialoqu başlığı ilə müxtəlif belə deyək də, yazılar, açıqlamalar verir. Amma açmır, mahiyyəti açmırlar. İqtidar müxalifət dialoqu nədir? Nə deməkdir? Bir, burada siyasi partiyalar bir-biri ilə dil tapırlar, anlaşırlar. Çünki hər bir siyasi partiyanın özünün dünya görüşü var, özünün siyasi platforması var, özünün siyasi ideologiyası var. Özünün, belə deyək, perspektivi görmə, baxışı var, təfəkkürü var. Bütün bunların hamısı uzlaşdırmaq lazımdır. Uzlaşma olmayan yerdə isə hər zaman diskriminasiya olacaq və siyasi böhran olacaq. Və çox sevindiricidir ki, Azərbaycanda bugün siyasi dialoq məsələsində 50-yə yaxın siyasi partiya artıq dil tapıb. Burada bir məqamı da deyəcəm, yəni özüm, yəni şəxsən düşüncəm bundan ibarətdir və dialoqda iştirak edən bir sıra partiyaları tənqid etmək istəyirəm mən. Nəyə görə? Siz administrasiyada görüş keçirirsiniz. Dialoq qurursunuz. Öz fikirlərinizi bildirirsiniz. Cəmiyyətdə olan problemlərlə bağlı iqtidarla bir ünsiyyət fikir mübadiləsi aparırsınız və çıxış yollarını da göstərirsiniz. Doğrudurmu? Amma çıxıb mətbuata nə açıqlama verirsiniz? Bizim qeydiyyat məsələlərimiz həll olunur. Bu doğru deyil. Razıyam. Siz yalnız qeydiyyat məsələsindən görmə iqtidar müxalifət dialoquna gedirsiniz. Xeyr, mənə gəlir belə deyil. İqtidar əslində perspektivi çox uzaq görür. Sabah bizim Qarabağda müharibəmiz başlaya bilər. Sabah bu pandemiya kimi daha təhlükəli bir proseslər ola bilər. Bəs cəmiyyəti necə bütöv halda saxlayacaq? Təkcə biz Azərbaycan daxilindən ibarət deyil yaxın. Xaricdən Azərbaycanı o qədər parçalamaq istəyənlər var. Elə pandemiyanı fürsət götürüb bugün gedən prosesləri görürük. Belə bir məqamda, əsasən sosial şəbəkələrdə o dırnaqarası fırtına edən AXCP və Milli Şura və Musavat imtina edir dialoqdan. Onlar, tamaşaçılardır bağışlasın məni, ipi öz əllərində olmayanlardır. Təbii ki, onlara göstəriş verilib ki, siz bu dialoqdan imtina edəcəksiniz. Siz təsəvvür edin ki, mən xatırlayıram, siyasi dialoqla bağlı cənab prezidentin ilk mesajı parlamentdəki çıxışında oldu da. Həmin gün axşamı Əli Kərimi çıxır Osman Qızı kanalında, deyir ki, biz imtina edirik, biz getməyəcəyik. Hələ bir bilmir, şərtlər nədən ibarətdir, nə müzakirə olunacaq, nələr dinlənəcək, birbaşa imtina edir. Demək ki, tapşırıq bundan ibarətdir. İmtina etmək lazımdır məsələdə. Əlbəttə ki, bu siyasi dialoq məsələsində, belə deyək, biz əgər bu dialoqu ölkəmizin perspektivi, inkişaf istiqaməti kimi görürüksə, demək ki, bunu dövlətin və milli, xalqın milli maraqlarına uyğun şəkildə qururuq. Elə deyilmi? Bəli. Və digər tərəfdən bu prosesə mane olurlarsa, ölkədə siyasi böhran yaratmağa çalışırlarsa, hakimiyyəti şərləmək yolu ilə xalqla hakimiyyət arasında uçurum yaratmağa çalışırlarsa, deməli, dialoqdan imtinanın özü anti-xalq fəaliyyətidir. Tamamilə. Və beləliklə də siz dediyiniz suala cavab, kim uduzur? Təbii ki, Xalq Cəbhəsi, Milli Şura və Musavat. Və bunun müqabilində onlar əgər təxribatlarını davam elətdirərlərsə, xaricdəki o Azərbaycanla bağlı siyasi marağı olub, ölkəmizi dağıtmağa çalışanlar varsa, onların maraqlarını təmin edəcəklər. Milli yox. Siz təsəvvür edin ki, bunlar
o qədər agresivləşib, quduzlaşıblar ki, siyasi dialoga gedənlər təhqir edirlər. Cəmil Həsənli ötən gün videosunda həmən partiyaları və partiya rəhbərlərini triapqa adlandırır. Ən böyük təhqirdir. Və rejissorumuzdan xahiş edək, buna siz dediyiniz həmən məsələ. Dünənləri isə triapqa adlandırdığı siyasi partiyaları cibi müxalifəti ardınca onları siçovul adlandırır. Mən xahiş edirəm, həmən o kadrı göstərək, tamaşaçılarımız da görsünlər. Cib müxalifəti ifadəsini işlətdiniz. Bilirsən, bu cib müxalifəti biraz belə bu əkin biçim vaxtı yuvasından çıxan siçovullara oxşayır. Və onlar da o yuvadan çıxan kimi o tərəf bu tərəfə baxırlar. Əgər görməyən olsa bir süngül qırıb aparırlar yuvalarına və bir təhlükə olan kimi də dağılışırlar. Tez qaçırlar, təzədən o yuvaya girirlər. Buyurun. Yəni, bu elə özlərini ana müxalifət adlandıranları siyasi dialoga və orada iştirak edən siyasi partiyanın münasibəti bunlar. Eyni zamanda siyasi səviyyələrini də ortaya qoyurlar. O, təbii ki, bu aydın məsələdir. İndi siz təsəvvür edin ki, bunlar hakimiyyətə gəliblər. Bugün bu siyasi partiyalara tirapqa deyən, siyasi çovul deyən, cib müxalifəti deyən, sizcə həmən ümumiyyətlə o şəxsləri sağ bıraxarlarmı? İnanmıram mən. Bu adamlar o qədər radikal bəli, bugün əllərində ixtiyar yoxdur, iqtidar yoxdur bu fikirləri səsləndirirlər. Özdə hansı bir adam səsləndir fikir verdin? Daim təbliğ edir. Milli Şura sədri. Sədri bəli. Və eyni zamanda professor, alim, nə bilim, onun arxasında bir xeyli, deyək ki, təriflər qoşulur. İndi siz təsəvvür edin ki, bu şəxslər özləri haqqında bir eyforiya yaradırlar. Güya bunlar keçmişdə demokratik bir hakimiyyət qurucuları olublar. Bugün güya bunlara imkan vermirlər. Mən istəyirəm ki, biz tamaşaçılara faktlarla göstərək ki, həmən dövrdə vəziyyət nə olub. Çünki keçmişlərini göstərib üzlərinə vurmaq lazım. Təbii ki, əslində, yəni, vətəndaş Elçibəy Kərimli hakimiyyətinə necə münasibət göstərdi? Bax, belə bir kadr var. Rejissordan xarş edək, həmən o vətəndaşın kadrını versin, xarş edirik. Mənim sizə çox inanım vardı, amma hamısı etdi. Hələ bir dəfə sizin o deputat yığıncağında bir nəfəri durub deməmişsin ki, bu müqəssir idi, biz bunu müqəssir etdik. Biri də dursun televizirdə desin ki, altı adam özüm güllələmişəm, biz onda bildik ki, sizdə qanun da yoxdur, konstitusiya da yoxdur, hüquq da yoxdur. İstədiyiniz yerində güllələyirsiniz, istədiyinizə də nə lazım dedirsiniz. Olmaz belə. Hamınız bir-birinizdən ehtiyat edirsiniz. Hamınız bir-birinizdən ehtiyat edirsiniz. Mən bunu açıq qəlbinə deyirəm. O dövrün kadrinə baxanda adam belə çox... Bəli, bu sadə vətəndaşdır, Şuşalıdır, Qarabağlıdır. Bu, real vəziyyəti görür. Siz Xocalı soyqırımını bəhanə elədiniz, Mütəllibovu qovdunuz. Sonra isə Şuşan işğalını bəhanə elədiniz, yenidən hakimiyyəti silah gücünə həyata keçirdiniz. Nəticəsi də budur da. Vətəndaş öz sözün deyir, sənin birbaşa üzünə deyir, hansı ki tərifləyirsən hakimiyyəti. Bu günləri ittiham edirlər müxtəlif məsələlərdə. Birbaşa torpaqlarımızın işğalında biz dəfələrlə demişik ki, Elçibəy Kərimli hakimiyyəti günahkardır. Əgər belə deyilsə, kadrlar var, faktlar var. O dövrün Müdafiə Nazirində işləmiş yüksək rütbəli belə deyə, hərbçilər var, onlar ifadə edirlər. Belə bir kadrlar var, xahiş edirəm, onu da göstərək, biz tamaşaçılarımız görsün. Birbaşa Elçibəyin özünə deyilən sözlərdir bunlar. Üzr istəyirəm. Siz dediniz ki, demək ki, mən zədəniyə aldım, zədəş aldım ki, Laçına getməyə. Düzdür, o sərəncamı almışam. Ancaq Laçın şəhərini götürməyə mən heç bir zədəş almamışam. Mənə düzdür, qoymadım. Düzdür. Sonra siz özünüz dediniz ki, biz artıq Laçına yaxınlaşmışıq. Biz dedik ki, onda götürün. Yox, mənə demədilər götürün. Mənə qoymadılar da. İkinci sualım sizə. Sizin mənimlə aram bir dəfə biz Yevlaqda görüşmüşük ondan sonra. Bəli. Ondan sonra görüşməmişik. Bəli. Məni Laçından gətirmək Bakıya və buradan da Bakıda məni allatmaq, get Naxçıvana nə üçündür bu? O mənim üçün deyil. Axı siz o müdafiə naziri. Komandansız. O müdafiə naziri baxırıq. Bilər abi. Prezident deyir ki, mənim xəbərim yox idi. Təsəvvür edirsiniz?
Kesen defa da bu arada danışmıştık, tamaşaçılarımızı demiştik. Ben o Kəlbəcərlə bağlı kadrları izledim. Səfərimizdə dünən izledim o kadrları. Bəli. Orada da Elçi bəy çox belə absurd, nəsə deyim, ölkə başçısının səviyyəsinə yaraşmayan bir hərəkətlər, sözlər, fikirlər səsləndi. Yəni, sən sözün olmasın, xəbərim yoxdur necə deməkdir? Xəbərim yoxdur nə deməkdir? Ben çox maraqlı, Ali Baş Komandansan sən, sənin xəbərin yoxdur cəbhədə nə proses gedir? Bu günlərim həmin hakimiyyətlərini, deyək ki, çox böyük bir mübarizə şəkildə təbliğ atmaq. Həmin o Elçi bəyi bundan şişirdirlər artıq özləri üçün bir şəxsiyyətə pərəstiş büstünə çevirməyə çalışırlar. Bəs bu Elçi bəy deyirsə ki, mənim xəbərim yox idi. Siz təsəvvür edin, nə hansı məqamda deyir? Laçın şəhəri alınsaydı, siz təsəvvür edin. Ermənistanla Qarabağ arasında olan koridoru biz ələ keçirmiş olacaqdıq. Ermənistan növbəti dəfə artıq hücuma keçib Qarabağı bugünkü səviyyəyə qədər işğal etməyəcəkdi. Kimin günahıdır? Kimin xəyanətin nəticəsidir? Bax, bu videolar bunu sübut edir. Bəli. Əslində, Elçi bəyin necə bir dövlət başçısı olmasını, yenə deyirəm, biz o dövrü görməmişik. Yəni, deməyimiz mənəvi baxımdan düz olmaz. Amma bugünkü kadrlar, faktları ki, görürük, bu Türk professoru var, Heydər Baş. O nələr danışır? O əslində, bir növ Elçi bəyin siyasi yox, ümumiyyətlə, bilməyəm, hansısa bir portretini cızır. Belə bir kadr da var. Xarici rejissordan onu da versin. Tamaşaçılarımız əslində görsün bugün kimin təbliğatı gedir. Əslində biz bu faktları bol eləməklə həm də deyək ki, faktların üstünü açırıq. Həm də onların deyək ki, bu yalanlarını ifşa edirik. Bax, bununla da təbii ki, izləyək onu da. Ben az zaman kalmadım. Tam 14 yıl Bakü Devlet Üniversitesi'nde hocalık yaptım. Ve defalarca da Rusya'ya gittik geldik. Ne yaşantına hiçbir şekilde müdahil olacak bir insan ben tanımıyorum, bilmiyorum yani. Ama Türkiye'ye geliyordum, vay işte o odur, bu budur, komünizm şudur budur. Ya ben Elçi Bey'le de çalıştım orada. Burada Türkiye'de milliyetçi arkadaşlar Elçi Bey'in arkasında beni görüyorlardı. Ya diyorum sizin dediğiniz gibi değil bu arkadaş, bu sarhoş. Ben Elçi Bey'in ayık olduğu bir günü bilmiyorum. Her gün sarhoştu. Ama geliyordu milliyetçi, vatanperver, dindar elçi. Aslında değişen bir şey yok derhamdan. Görürsünüz. Bir de vatanperverlik meselesini. Bəli, indi də özlərini vətənpərvər göstərirlər, millətçi göstərirlər, yəni türkçü göstərirlər, indi də gözlərini xalqsevər göstərirlər, amma mahiyyətləri bundan ibarətdir. Bundan o tərəfə getmir. Bugün korrupsiyada ittiham etmədiyi adamlar yoxdur bunların. Hər kəsə korrupsiyonel damğası vururlar, rüşvətxor damğası vururlar. Amma biz dəfə də gönüb dala baxmayıblar ki, bir görək bizim təriflədiyimiz o Elçi bəy hökuməti hansı vəziyyətdə idi. Bu məsələni həmin dövrdə vəzifədə işləmiş Cümşud Nuriyev belə deyə ictimailəşdirmişdi ki, Elçi bəyə təbii ki, indi milli maralın satılması məsələsi var idi ortada. Bunun müqabilində 30 milyon dollar buna rüşvət veriblər. Səhvimiz onunla bağlı bizim kadrlarımız olmalı. Ancaq ondan öncə mən bir fikirdə deyim, elə Cümşud mənim bizim elə bir studiyamızda bir çıxışı ilə bağlı məsələdə, iqtidar müxalifət dialoqu ilə bağlı məsələdə bir fikir dedi ki, mən Ulu Öndərə tövsiyə etdim ki, dialoqa çağı dəvət etsin onları. Ulu Öndər qeyd etdi ki, onlar gəlməyəcəklər. Və həqiqət də o vəziyyətdə oldu ki, onlar dialoqa gəlmədilər və bugünkü deyək ki, iqtidar müxalifət dialoqu ilə bağlı məsələləri biz həmin onları müşahidə edirik. Yəni dəyişən bir şey olmadığını müşahidə edirik və istəyirəm elə baxaq kadrlarımıza davam edək yenə. Baxacı hakimiyyəti dövründə büdcəyə nəzarət komissiyasının sədri vəzifəsində çalışmış Cümşud Nuriyev məhz 15 il ötəndən sonra belə bir açıqlama ilə çıxış edir ki, 1992-ci il sentyabrında Böyük Britaniyanın keçmiş baş naziri Margaret Thatcher Azərbaycan hakimiyyəti ilə danışıqlar apararaq 30 milyon dollarlık bonusu Azərbaycanın hesabına köçürüb. İndi cənab Nuriyev deyir ki, övlət üçün verilən həmin bonus sonradan rüşvət kimi mənimsənilir. Həmin bonus çek şəklində bilavasitə əvvəz Elçi bəyin adına yazılmışdı. O çeki o vaxtı yəni Türkiyədə banka yatırdılar. Azərbaycan Xalq Cəbhəsinin daxilindəki parçalanmaların əsas səbəbi də həmin bonusdan əldə olunan vəsaitlərin bölüşdürülməsi məsələsidir. Elçi bəy 4 il 4 ay kələkidə olduğu müddətdə həmin puldan xərcləmişdi. Çünki güya onu Türkiyə Cümhuriyyəti üzərinə götürmüşdü. Bu hamısı yalan söhbətdir. Bu da növbəti fakt. Yəni, korrupsiya, rüşvətxorluq da var idi bunların əməllərində. Cümşid müəllimin çox dəyərli fikirləri var, yəni onlarla bağlı. Mən müşahidə edəyim zaman-zaman artıq onların da
üstünü açır, qeyd edir bu məsələ. Yəni ki, təbii ki, faktlardan sonra faktlar üzə çıxdıqca həqiqətən də bu adamların əsl siması, onların necə birisi olması yavaş-yavaş üzə çıxmış olacaq. Elə ötən gün Əbülfəz Elçibəyin ən yaxşı kadrlarının hesab olunurdu o vaxtı. Sürət Hüseynov çıxdı bir müsahibə verdi. Düzdür, həmin müsahibəyə qarşı tərəfdən çox aqressiv şəkildə bir münasibət oldu, reaksiya oldu ki, bəs 27 ildir nəyi gözləyirdi? Yaxşı, bu 27 ildir gözləyib gözləmir, nə fərqi var ki? Fakt faktlığına qalır mı? Bəli. Bax, həmin Sürət Hüseynovun Əbülfəz Elçibəy haqqında dediyi fikirlər, baxırsan ki, bütün faktları sıralayanda həqiqətdir. Həqiqətdən başqa bir şey deyil. Mümkünsə həmin kadrları da göstərək, biz tamaşaçılarımıza, onlar da baxsınlar, zəhmət olmasa. Həmin baxıram ki, Elçibəyi ilə pak edirlər, istəyirlər, bütləşdirsinlər. Düzgün yol göstərməyib, düzgün ağıl vermir. Elçibəydə ağıl da yoxdur. Bir qəhrəmanlığına mənim də ehtiyacım var idi. Mənə o adı xalq vermişdi. Elçibəy kim idi mənə adı verir? Buyur. Bu da onların ən böyük, belə deyək, sərkərdələrinə milli qəhrəman adı verdikləri Sürət Hüseynovun onlar haqqında fikirlərdir. Yəni, bax, demək istədim ondan ibarət ki, bu günləri iqtidar müxalifət dialoguna istehza ilə baxan, müxtəlif bəhanələrlə ondan qaçanların əsas siması bundan ibarətdir. Bax, bunlar bugün güya hakimiyyətə iddialıdırlar, hakimiyyətə gəlmək istəyirlər. Hətta bəzən görürsünüz ki, elə bir təbliğat aparırlar ki, sosial şəbəkədə, sanki bu günləri hakimiyyətin alternativi bunlardır. Təsəvvür edirsiniz. Razıyam, onu müşahidə edirəm yəni, mən də. Xalq bunları görür axı. Görür, bax, Əli Kərimli kim olub. Görür ki, Əbülfəz Elçibəy kim olub. Görür ki, Əli Kərimli ətrafındakı trollar kimlərdir. Bəs bütün bunların hamısı bir növbədə ictimai rəydə artıq oturuşub. Şuur altında bu informasiyalar var. Mən bəzilərinə toxunmaq istəyirəm. Bugün onlar kimləri bizim cəmiyyətimizə qəhrəman kimi sırmağa çalışırlar. Bax, bir neçə nəfərin adını çəkəcək. Bəli. Bax, təsəvvür edin ki, bu məsələni mən mütləq deməliyəm. Çünki bu artıq mənəvi bir məsələdir. Sən çıx bütün canlılarda müəllimləri, həkimləri, qadınları təhqir elə. Onları pozğun adlandır. Amma öz ailəndən, öz qızlarından xəbərin olmasın. Sonda səni bu ölkənin mərd, şərəfli övladı kimi diqqətə təqdim edəsən. Bu adam Tofiq Yaqubludur. Bu adam o qədər dələduzdur ki, təsəvvür eləyin. Bu, başqasının maşınını vurur. Üstəlik düşür həmin adamı vint açanla, yəni atvyorka deyirlər el arasında. Onunla elə bir xəsarət də yetir. Sonra bunun ardınca da Əli Kərimli göstəriş verir ki, həmin ər arvadı təhqir eləyin, təzik eləyin ki, qoy ümumiyyətlə şikayətindən geri çəkilsinlər. Yəni bu nə deməkdir? Bu insanı bir mərd, şərəfli insan kimi cəmiyyətə təqdim etmək nə deməkdir? Belə çıxır ki, Tofiq Yaqublu müəllimə, qadınlara, həkimlərə pozğun deyəcək, dələduzluq eləyəcək, quldurluq eləyəcək, insanların xəsarət yetirəcək bilərəkdən. Bu olacaq mərd insan, yerdə qalan o 9,9 milyon insan bir qeyrət imiş. Xəbərimiz yox imiş ki, Tofiq Yaqublu qeyrətli imiş. Mən xahiş edirəm, həmin o kadrları göstərək, bu insanlarımız görsünlər ki, həqiqətən Tofiq Yaqublunun ümumiyyətlə fikir, düşüncə, zehniyyəti nədən ibarətdir? Bunlar xeyrə, şərə, hara geçsələr, qınar obyektinə çatmalıdır, çevrilməlidirlər. Üz istəyirəm, o bizim konservativ bir cəmiyyətimiz var, o adı çıxmış qızlar var, ha, bax onlar kimi çıxmalılar cəmiyyətin içinə. Elə görünməlidir. Heç kəs onlara salam verməlidir. Onlardan iyrənən kimi aralı durmaq lazımdır ki, sən pozğun bir işlə məşğul, pozğunçuluq edibsən. Görürsünüz, müəllimlər haqqında danışırdı, həkimlər haqqında danışırdı. Seçkidə aktiv iştirak etmiş qadınlar haqqında danışırdı. Onlar pozğun deyirdi. Amma özünün Şamaxıda düzdür ölən haqqında danışmaq lazım deyil. Qızı haqqında bir kəlmə belə demir. Biz bu arada danışmırıq. Çünki o cəmiyyətdə bir konservativlik var, mənəviyyat var, mənəvi dəyərlər var. Biz gözləyirik, amma bunlar gözləmirlər. Bunlar artıq o qədər azğınlaşıblar ki, bütün sərhədləri aşıblar. Simasızlaşıblar. Bəli. Və bu günləri, təsəvvür edin, ötən gün qulaq asıram, Qənimət Zahid, təsəvvür edin ki, belə bir ifadə işlədir. Əlzamin Salayev bütöv bir deyir, xalqın deyir, namusunu qoruyur. Bu nə deməkdir? Bu Əlzamin Salayevi tanımayanlar üçün bu fikir yeni ola bilər. Polis onun insident məsələsi. Sonra onun üstü açıldı, o qız kim idi, nəyə görə belə eləyirdi. Əlzamin Salayev özü fəraridir.
Bu adam, bu xalqın elin qeyrətini çəkən adam əskərlikdə xidmət eləməkdən qaçıb. Əməlli başlı qaçıb. Qaçıb və buna görə də 3 il həbs yatıb. Fərari kimi. Çıxandan sonra bunun bir dayısı var idi. Səryanlar yaxşı tanıyırlar. Balıq qaçaqmalçılığı ilə məşğul idi bu adam. Rayondan Bakıya balıq qat gətirirdi, satırdı burada. Alver deyil la, bu pul qazanmır. Qaçaqmalçılıqla məşğul idi. Hətta bir ara bu narkotik satışından da məşğul olub. İndi sən gətir bu adamı deyən ki, cəmiyyətin bu qeyrətli, namuslu nümayəndəsidir. Başa düşülən məsələ deyil. Təbii. Və yaxud da ki, bizim cəmiyyətə sırmağa çalışırlar Mehman Emin Hüseynovları. Bunların belə bir ifadələri də var. İnsanların maraqlarını deyir, qoruyan mərd insanlar. Və başa düşmədi. Yenə də başa anlaşılmaz bir vəziyyətdir. Bunlar mərd insandılarsa, bu qədər qoçaq insandılarsa, xalqı düşünəndilərsə, Emin Hüseynov özü şəxsən etiraf edir ki, saçımı da, saqqalımı da deyir, ağartdım, qadın paltarı geyindim, başımı da deyir, rəngini də dəyişdim, taksidə getdim İsveçə səfərliyinə. Bunu Emin Hüseynov deyir. Bu nətər bu xalqın qeyrətinin namusunu çəkə bilər bu adam? Və yaxud da götürək Mehman Hüseynovu. Mehman Hüseynov hər gün bir meymunluq şov göstərir. Güya buna 140 mini xalq verdi. Elə bir şey yoxdur. Onun kimlər tərəfindən dəstəkləndiyini bax son günlərdə ortaya çıxan fakt sübut eləyir. Ümumiyyətlə, mən nəyi müşahidə edirəm? O dünən səhv eləmirəmsə Qərimə Zahid yenidən bir hardansa bir sayt tapmışdı ki, oradan iyanə yığacam, neyinəyəcəm? Anonim şəkildə iyanə göndərə bilərsiniz. Bu elə bir ki, tendensiyaları bu şəkildə inkişaf elətdirməyə çalışırları. Bir iyanə toplamaq məqsədi ilə mi deyək və yaxud da ki, o necə deyirlər ona? Hardansa bu qaynağı alacaqsa bir işarə verirlər ki, burada atmışıq, bura göndərərsiniz. Bu təzə fırıldaqdır da. Yəni başqa insanların o belə deyək də mənəvi psixoloji tərəfindən istifadə edib pul qazanmaq məsələsidir. Amma birazdan indi mövzumuz olacaq, biz açacağıq o məsələni nə üçündür. Amma Mehmanın kim dəstək veribsə, onun haqqında son vaxtlar kadrlar çıxdı. Mümkünsə onu kadr arxasında göstərərdi rejissorumuz. Qoy bilsinlər nədən ibarət gedir söhbət. Söhbət Mehmanla Emin Hüseyn olan anasından gedir. Aha, bu adam övladlığa götürməsindən bağlı sənədlər yayıldı o vaxtı. Və sənədlərdən də aidən şəkildə görünür ki, bunun anası erməni milliyyətindən olan bir uşaq olub və tatar milliyyətindən olan şəxs bunu övladlığa götürür. Təsəvvür edirsinizmi? Bu insan isə təsəvvür edin ki, 20 yaşında adını dəyişir, Frəngiz qoyur və Azərbaycana gəlir. Azərbaycanda təbii ki, Azərbaycanlı ailə quracaq da burada. Mehman Hüseynov bugün ona istinad edir ki, atam Azərbaycanlıdır. Amma anasından danışmır. Bu günləri ermənilərin Mehmanla Eminə olan dəstəyi, sevgisi bax buradan qaynaqlanır. Bunu cəmaat bilməlidir. Elə belə fakt kimi baxıb üstündən keçməməlidir. Bu adamlar bu ölkə üçün çox ciddi təhlükədirlər. Bir məqamı, biraz dərindən baxmaq lazımdır məsələlərə. Xüsusi xidmət orqanları həmişə uzun müddətli planlar üzərində işləyirlər. Bugün üçün, sabah üçün işləmirlər. Onlar baxırlar ki, bizim Azərbaycanla bağlı çox məkirli bir planımız var. Biz bunu necə həyata keçirməliyik? Azərbaycan cəmiyyətindən çıxara biləcəyimiz satqınlar xainlərlə. Onun nəslinə qədər araşdırırlar. Baxırlar görsünlər ki, ümumiyyətlə bunların gedib ölkədən sərhəddən kənarda hansısa bir xalqla qohumluğu, əlaqəsi, ümumiyyətlə varmı şübhəli bir münasibət? Ortaya çıxarırlar ki, belə bir adamlar var. Başlayırlar bunları dəstəkləməyə. Əl almağını. Bəli, bu adamlar bugün cəmiyyətimizə nümunə kimi təqdim oluna bilməzlər. Bunlar ümumiyyətlə, belə deyək də, Azərbaycan xalqının milli maraqına zərbə vurmağa hər an hazır olan bir bombadırlar, saatli bombadırlar. Bu iqtidar müxalifət diyaloguna zərbə vurmaq üçün bu diyalogdan qaçanlar bugün, necə deyim sizə, ən xırda sosial problemi qabardıb bunun üzərindən pul qazanmağa çalışan adamlardırlar. Və təsəvvür edin ki, bir ay bundan öncə Milli Şuranın o videoları ki, yayılandı, yəqin ki, bildiniz, cinsi azlıqları təhqir etdiklərinə görə oradan bir neçə nəfər istifa verməli oldu və yaxud da çıxarıldı. Səbəb nədən ibarət idi? Həmən müddətdə Milli Şura üzərinə okyanın otayında müəyyən donor təşkilatları var ki, misal üçün, bu layihədə siz cinsi azlıqlarla bağlı məsələləri dəstəkləməlisiniz və yaxud da ki, feminizmlə bağlı məsələlərə dəstək verməlisiniz. İndi də görünür ki, Əli Kərimli yeni bir layihə alıb Milli Şura üzərindən boşanmış qadınların hüquqların müdafiəsindən bağlı. Nə qədər gününcdür axı bu?
ailə məişət məsələsini sən bu qədər şişirdəsən, video çəkəsən, dünyaya göstərəsən ki, Azərbaycanda belə bir ailələr var. Ayıb deyilmi? Yəni, pul qazanmağın Təbii. Bir sərhədi var da. Sən bunu başqa cür də eləyə bilərsən. Əli kərli, nə olsun sən indi xalq cəbhəsində? Çıx, istefa ver, get fəhləşdə pulu qazan, alın tərindən. Amma ögəşməmsən sən buna. Həmin kadrlar var, mən xahiş edirəm, restorumuz versin də bu məsələni yavaş-yavaş biz yekunlaşdıraq. Mənim bu baldızımın problemləri var. 5 ildir boşanıb, əli kərimli, belənçik kol dibində qalanları ev tikinən. 16-cı ildən boşanıb, düzdür, məhkəmə qərar çıxardıb, İxtiyar Abuşov evin su daşqını 10-cu ildə ərazidə bu uşaqların sənədləri ilə ev tikilmiş. Bölgədə İxtiyar Abuşov minnətdarlığı bildirirəm ki, düz haqq ədalətlə qanun çərçivəsində bunların hüququnu tanımışdır. Qarşı tərəf iddia edərək bunu götürüb apellasiya məhkəməsinə vermiş. Apellasiya məhkəməsi yenə Tofiq Heydərova minnətdarlığımı bildirirəm ki, Saatlı rayon icra məhkəməsinin qərarını təsdiq edərək qüvvəsində sağlamışdır. 5 ildir mən boşanmışam. Mən 2010-cu ildə tikilən evə mən həsrət qalmışam, gecələk qalmışam 2 uşaqla. Mən evdə qapıdan qol eləyirlər ki, sən burada evin eşiyin yoxdur. Mən Əli Kərimlidən mən mehriban kömək istəyirəm mən. İstəyir Mehriban Əliyevadan, İlham Əliyevdən mən o gəlib təvcid canımdan bezmişəm. O mən İlham Əliyevdən, Mehriban Əliyevadan mən kömək gözlədim, o da alınmadı. İndi mən Əli Kərimlidən kömək gözləyirəm mən. Gəl elə bil yetimlər və yiyədir. Lazımdır, mənə imkan vermir qaynım. Çox gülünc bir mənzərə var ortada. Təsəvvür edirsiniz? Əli Kərimli artıq bu layihə çərçivəsində emisarlarını göndərir rayonlara ki, gedin bir cəhbi, o həmən o danışan kişini ki gördünüz, onun adı Münasibdir. Səfərimizə, belə deyək də, bir neçə dəfə bu qanunsuz aksiyalarda iştirak edib, bir dəfə də hətta həbs olunur, yəni cəhbəçidir. Bunun ailə problemini şişirdib Əli Kərimin siyasi imicinə müsbət bir məsələ kimi təqdim etmək olarmı? Fikir verirsiniz, qadın ümumiyyətlə tanımır Əli Kərimli kimdir. Ümumiyyətlə bilmir bu Əli Kərimli, hətta orada verməmişik, indi müəyyən hissələ baxanlar bilirlər ki, qadın deyir ki, Əli Kərimli, gəl ölkəndə filan məsələlər. Bu elə bilmir ki, Əli Kərimli Azərbaycandadır, yəni xaricdə deyil. Bu adam görürsünüzmü? Və onu da bilmir ki, Əli Kərimli indiyə kimi heç kimi kömək eləməyib. Təbii ki, dili ilə deyir ki, mən Mehriban xanına, İlham Əliyevdən kömək istəyirəm. Amma görürsünüz, videonu dayandırır, həmin o kimdirsə çəkən, deyir ki, sən belə denən də, Əli Kərimdən kömək istəyirsən. Əli Kərimli bugünə qədər kimə kömək eləyir, bax. Bax, hər şeyi qoyuram kənara. Mart ayından may ayına qədər pandemiya dövründə yardımlaşma aksiyaları oldu da. Hə. Bir dənə göstərin ki, cəhbəçi kimisə qapısını döydü, bir kilo toyuq verdi, ət verdi. Etmədilər axı. Yəni, bu məsələlər hamısı siyasi şovdan ibarətdir. Elbim, bayaqki məsələyə qayıdıram, yekunlaşdırım onu. Siyasi diyaloq dedikdə, bu cür partiyalarla, bu cür məqsədi olan şəxslərlə elə siyasi diyaloqa gəlməsələr yaxşıdır. Onlar elə bu prosesə mənfi, belə deyək də, ləkə gətirməkdən başqa bir şey olmayacaqlar. Amma mən düşünürəm ki, bəlkə elə o Əli Kərimli AXCP-ni elə bir QT formatında eləsə daha yaxşı olar. Belə layihələrə daha çox pul ayırarlar. Partiya kimi olması daha yaxşı olar. Çünki sən qeyd etdiyin kimi elə absurd məsələlərə axtarıb tapırlar. Elə bir deyək ki, layihələr icra etməyə çalışırlar. Yəni bunu ancaq QT icra eləyə bilər də qadın hüquqları ilə bağlı məsələlər. Yəni partiyanın durub Anlamadım. Ramil, keçək digər bir məsələyə. Bu da maraqlı məsələlərdən biridir. Biz bir qədər öncə, yəni videolarımızın əksəriyyətində tarixə ekskursiya edərək bunların keçmişlərini üzlərinə vura-vura müəyyən məsələləri gətirdik. Milli Şuranın bu Zoom konferanslarına mən yenə də toxunmaq istəyirəm. Konferans demiyə buna qeybətlər, qeybətxana deyim, nə bilim mən. Necə adlandırım da onu da bilmirəm. Yəni üzəri hər halda bir Zoom konferans deyirlər. Biz onu qeybətxana adlandıraq. Baxı, burada olanla bağlı, buradakı fikirlərlə bağlı istəyəm, davam edək bununla bağlı. Ümumiyyətlə, özünü ifşa davam edir. Bəli. Düzdür. Özünü ifşa, elə doğru ifadə seçmişsiniz, özlərini ifşa edirlər. Düzdür, indi birazdan bir həmin videonu göstərərik biz tamaşaçılarımıza. Əslində, mərhələ-mərhələ bunların iç üzü ortaya çıxır.
Bunların siyasi və şəxsi məqsədləri nədən ibarətdir? Bu ortaya çıxır. Bir də nə bəlli olur? Bütün cəmiyyət bunu görsün. Bu Zoom konferansların hamısını birləşdirsinlər, bir dəfəyə baxsınlar. Söhbət bu sahədə maraqlı olan şəxslərdən gedir. Baxdıqda görəcəklər ki, burada bir xəyanət siyasi xətti gedir. Bir də şəxsi maraqlar siyasi xətti gedir. Bunların heç birində biz görmürük ki, xalq, dövlət, milli maraqlar məsələsi müzakirə olsun. Və həmin sonuncu videonu deyirsiniz. Xarşə rejissorumuz onu təqdim etsin. Və qısa şəkildə tezislərindən biz deyək söhbət nədən gedir. Mən bu təbliğatla bağlı bir məqamı da deyim. Bu təbliğat məsələsində çox diqqətli olmaq lazımdır və əlavə qıcır doğuran şeylərə getmək lazım deyil. Bir halda indi bugünləri deyəsən iclasın hədəfi rahimdir, onu tənqid eləmək nöqteyi nəzərindən mən də deyim ki, öyün yanlış bir ifadə işlətmişdi Rahim bəy ki, Əli Kərimli zamanəmizə rəsulzadəsidir. Tamamilə razıyam. Olmaz, olmaz. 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 Əlbəttə olmaz bunu. Bu cəmiyyətdə qıcıq doğurur və siz məsələni ancaq cəbhəçilərə gətirib hədəfləmir. Yəni bizim məqsədimiz geniş Azərbaycan cəmiyyətidir. Azərbaycanda heç bir siyasi qurumun, siyasi blokun gücü ilə dəyişiklik etmək olmaz. Yaxşı, bəylər, topçu başı valla xeyir. Elə xüsusi tərifləri İbrahim bəy şəxsən mənə yazmayın, Əli bəy göndərərəm. Ona görə mən deyirəm ki, məsələn, İbrahim bəyə o tərəfdən bəraət qazandırıram ki, belə gerçəkdə real həyatla zəhləm gedən birisi də olsa, bu şiddət artırılmalıdır, əksinə Əli bəyin blokadası, bizim hamımız üçün bir qoruyucu xətt olmalıdır. Onun üstünə o qədər getməliyik ki. Hökumət hələ bir blokadaya görə bu boyda təzyiq var. Bir həbs görün nələri doğura bilər. Mən bu baxımdan açığı Rahim bəyə haqq verirəm ki, bunun üstünə çox şiddətlə getmək lazımdır. Biz faktiki olaraq o şiddəti saxlamaqla Milli Şuranın həmin Bavu Koordinasiya Mərkəzinin digər dəyərli üzvlərini xilas eləmişdə oluruq. Bu da var. Tamam, başqa məsələdir ki, bu təbliğatın gedişində əlbəttə qazanan Xalq Cəbhəsidir, Milli Şuradır, bütövlükdə elə Əli Kərimlinin özü də şəxsən siyasi baxımdan qazanır, amma bizim düşərgənin bir reytingi artır və hüdudları da genişlənir. Bu da bunların sonuncu Zoom konferansı. Mən tamaşaçılarımız üçün tez şəklində çalışacağım, qısa-qısa çatdırım ki, bu konferansdan çıxan ümumi siyasi nəticələr nədən ibarətdir? Birincisi, özünə zəmanənin rəsulzadəsi dedirdir Əli Kərimli. Mən xatırlayıram, təxminən bir neçə il öncə cəbhənin trolları sosial şəbəkədə, xüsusilə də özünün belə deyək, Facebook səhifəsində, postların altında Əli Kərimli əsrimizin peyğəmbəridir kimi sözlər yazdırırdı, həqiqətən. Bir neçə dəfə oldu bu məsələni yapın gəncləri ictimailəşdirəndən sonra, tənqid edəndən sonra görünür bu məsələ Əli Kərimi tutub və onun məsələni yığışdırır. Sonradan isə bu xüsusilə də YouTube-da artıq bu başladı canlı çıxışlar falan eləməyə, artıq buna Qənimət də, Sevinc Osman qız da prezident deyə müraciət etməyə başladılar. Misal üçün, Əli Kərimi, siz prezident kimi nə edərsiniz? Siz prezident olsaydınız fikirləriniz nə olar? Yəni, bir növ, güya ictimai rəyə Əli Kərimli əvvəl peyğəmbər kimi, indi prezident kimi bir rəy formalaşdırmağa cəhd göstərdi. Amma bu da ifşa olundu. İndi görünür, yeni bir plandır ki, Rahim Hacıyev, səhvəmsə əvvəllər Azadlıq qəzetinin baş redaktoru olub, Əli Kərimlinin bir nömrəli əlaltısı olub. İndi onun vasitəsilə cəmiyyətə əsr-i zəmanəmizin rəsulzadəsi kimi bir qondarma ad bıraxmaq istəyir ki, güya Kərimlini belə tanısınlar, bu cür təqdim etsinlər. Amma nə müşahidə edirik? Əslində, ictimaiyyətin bu məsələyə kəskin münasibəti bir mənalıdır. Çünki Rəsulzadə ilə Əli Kərimini eyni tərəziyə qoymaq, özü Rəsulzadəyə və onun irsinə, eyni zamanda Rəsulzadə sevərlərə təhqirdir, bu birbaşa. Çünki Rəsulzadənin hansı mübarizə yolu keçdiyini, hansı məhrumiyyətlər yaşadığını bilirik, Əli Kərimin isə qazandığı milyonlar da bilirik hansı yoluna. Yəni, bir növ Rəsulzadə ilə Əli Kərimin şəxsiyyəti daban-dabana zid təşkil edir. Həm siyasi ideologiyası, həm həyatı, həm də maraqlar məsələsi.
Bu bir kənarda. İkinci bir tərəfdən biz nəyi müşahidə edirik? Görürsünüz, Cəmil Həsənli və Gültəkin Hacıbəyli buna kəskin reaksiya verirlər ki, mümkün bu olmaz. Mümkün deyil. Niyə görə? Söhbət ictimaiyyətin Əli Kərimliyə olan və Rəsulzadəyə olan münasibətindən getmir. Söhbət ondan gedir ki, Gültəkin də Cəmil Həsənli də artıq Əli Kərimli timsalında lider görmürlər. Orada görürsünüz, açıq şəkildə etiraf edir ki, Azərbaycanda elə bir qurum yoxdur ki, tək başına hakimiyyətə gəlsin və liderliyə etsin. Yəni, cəbhəyə də inanmırıq, Milli Şuraya da inanmırıq, Əli Kərimli, sənə də inanmırıq. Bax, mahiyyət, fəlsəfə bundan ibarət idi orada. Növbəti məsələ isə, bax, təəssüf hissi ilə deməliyəm bunu, Qənimət Zahid orada replik atır. Bu, onun bir növ, belə deyim, siyasi əxlaqsızlığıdır ki, deyir Topçubaşov və Allah xeyir versin. Yəni, Rəsulzadə yox, Topçubaşovdan eyniləşdirək də Əli Kərimli bunu demək istəyir. Siz təsəvvür edin ki, Topçubaşov Azərbaycanda həm mətbuat sahəsində xidmətləri olandır, Kaspi qəzetinin əsasını qoyanlardandır. Bu, ilk dəfə parlamentin sədri olub Azərbaycanda. Azərbaycanı dünyaya tanıtmaq üçün nümayəndə heyətinin rəhbəri olub, hansı ki, Versala gedirdi, Fransa'ya danışıqlara. 40 gün ac susuz İstanbulda qalıblar, viza gözləyirdilər ki, İstanbuldan 40 gündən sonra bunları göndəriblər Fransa'ya. Bu adam Cümhuriyyət süqut eləyəndən sonra ac yalavac yaşadı, çox kasıb yaşadı. Bunun oğlu isə vərəmdən öldü. Məhrumiyyətə baxın. Və bugün deyirlər ki, sanki həmən dövrün o qurucuları ilə, qurucu baba dediyimiz şəxslərlə bir zarafat etmək, lax predmetini çevirmək kimi bir tendensiya ortaya qoyublar. İndi gəl Topçubaşovuna Əli Kərimli yanbayan qoy. Əli Kərimli oğlu haradadır? Amerikada kef eləyir. Ailəsinin digər üzvləri aldadır. Londondadır. Onlar da kef eləyirlər. Əli Kərimli bugünə qədər bu xalq üçün hansı məhrumiyyətlərə düşar olur? Heç bir şeyə. Necə siz müqayisə edə bilərsiniz bu şəxsləri? Axı, həmin dövrün şəxsiyyətlərinin xatirəsinə təhqirdir bu. İndi siz təsəvvür edin ki, bunlar Qənimət Zahid təklif edir ki, gəlin Əli Kərimli bu qondarma blokada məsələsini daha da şişirdir. Etiraf eləyir də, açıq şəkildə bu kişi etiraf eləyir ki, Əli Kərimlinin blokadası da yalandır, Əli Kərimlinin blokadasından biz pul da qazanırıq, siyasi xal da qazanırıq. Görürsün, nə qədər etiraf var ortada. Və hətta görün nə deyir? Blokada deyir, bu qədər deyir, effekt verirdisə, görün həbs nə qədər effekt verir. Hətta bunların planı var imiş ki, Əli Kərimli həbs də elətdirsinlər. Təsəvvür edirsinizmi? Bax, bu qədər yəni, açıq ifşa, dediyiniz kimi özünü ifşa olmamışdı, bu da oldu. Bax, yəni, məsələ bunlardır ki, bunların əsas məqsədi reytingdir, pul qazanmaqdır və kütlə alqışını qazanmaqdır. O kütlə alqışını da dozası 1-2 saatlik olur. Yəni, ondan artıq olmur. Bir var səni xalq dəstək eləsin. Bu hakimiyyət kimi. 1993-cü ildən xalqı təmsil edir, layiqincə. Bir də var, kütlə səni alqışlasın. 1-2 saatlik sonra yaddan çıxacaqsan. Bax, bu söhbət bundan gedir. Amma sən toxundun orada pul qazanmaq məsələsində. Biz son vaxtlar nəyi müşahidə edirik? Təhqir üzərində, xüsusilə xalqı bir növ təhqirə məruz qoymaqla bax, bu pulları, bu qazancları əldə etməyə çalışırlar. Çox maraqlı bir mövzudur. Mən istəyərim, bax, bununla bağlı həm də sənin fikirlərini alaq. Əslində, Emin, çox maraqlı bir məsələyə toxundum. Bu da son bir həftə ərzində müşahidə olunur. Bayaq da toxundunuz bu məsələyə. Sanki pandemiya insan sağlamlığıyla bağlı, iqtisadiyyatla, siyasətlə, mədəni, ictimai sahələri vurmaqla yanaşır. Donor təşkilatlarına görünür vurub. Onlar artıq ya pul vermirlər, ya da artıq bizim bu 5-ci kolon nümayəndəndə cəlb edicilik yoxdur artıq. Ona görə də son bir həftə ərzində biz görürük ki, Sevinç Osman qızı da, Qənimət Zahid də açıq şəkildə pul dilənməyə keçiblər. Düzdür, Sevinç Osman qızı qadın olduğuna görə biraz o əxlaqi mənəvi dəyərlər gözləməklə bunu eləyir. Amma Qənimət Zahid konkret olaraq belə deyir, o siyasi əxlaqsızlığını ortaya qoyur, xalqı təhqir edir ki, pul qazansın. Bax, bununla bağlı kadrlarımız var. Rejissordan xahiş edəcəm, əvvəlcə Sevinç Osman qızının müraciətini qoyaq. Ondan sonra digər məsələyə keçərik. Blogerlər peyda olur, böyüyür. Hökumət özünün saxta blogerlərini yaradır.
müxalifətçilər vardır. Hökumət özünü müxalifət, saxta müxalifətçilərini yaradır. Məsələn, müəyyən kanalların müxtəlif vaxtlarda şişirdilməsi, pulla, videolarla baxışlarının artırılması, yaxud görürsünüz, kanal bağlanır, açılır, nə qədər videosu silinib və kimlərsə bunu artıq bizə bir belə rutin kimi təqdim etməyə çalışır ki, oldu da, mən bilmədim, həqq olundu. Yəni, bu cür manipulyasiya təəssüflər ki, vardır. Baxırsan ki, elə kanallar var ki, orada abunəçi sayı 2 dəfə artıqdır, nə biləm, artıq 600 minə yaxınlaşır. Amma yenə də Osman Qızı kanalını uduzur. Nəyə görə? Çünki çox faktorlar nəzərə alınır. Bu, Sevinc Osman Qızının qısa bir çıxışı ilə həmin o müraciətindən. Fikir versiniz, orada çox maraqlı məqamlara toxunur. Bir, deyir ki, yeni-yeni blogerlər ortaya çıxır, yəni maliyyə paylaşılır. Birinci məsələ. İkinci məsələ isə deyir ki, abunəçiliyi 600 mindən yuxarı olan kanallar var ki, mənim qədər reytingi yoxdur. Bu, həmin o videosunda Böyük Britaniyanın hansı bir şirkətinin reyting kağızlarını çıxardır. Güya Sevinc Osman qızın kanalı ən reytingli kanaldır. Yaxşı başa düşdük, reytingdir, qəbul da etdik bu faktı. Niyə bunu açıq şəkildə deyib, 600 min abunə məsələsi altında Tural Sadıqlının Azad Söz kanalını vurursa? Çox maraqlıdır. Bilirsiniz, burada söhbət ondan gedir ki, görünür yavaş-yavaş artıq Sevinc Osman qızı özü belə dəbdən düşməyə başlayıb. Və xüsusilə baxsaz, istər Qənimətdə, istər də Sevinc Osman qızı da, son 1-2 ay ərzində baxış sayı da hardasa 2 dəfə azalıb. Yəni, konkret azalıb. İzlədim mən də onu. Bəli, bəli. Və nə üçün Sevinc Osman qızı Tural Sadıqlığını hədəfə alır bu məsələdə ki, özünü reytingdə göstərmək naminə? Demək, bilirsiniz ki, Tural Sadıqlı artıq efirini Quba Divadoğlu ilə Ərəsin Orucunun Biz platformasına verir. Və orada müzakirələri onlar ancaq orada aparırlar və daxil olan puldur, grantdır, iyanədir Tural Sadıqlıya verirlər. Amma halbuki bugünə qədər Quba Divadoğlu Sevinc Osman qızının kanalının daimi müştərisi idi. Baxın, bugün Sevinc Osman qızı efirə kimlərlə çıxır? Ramiz Yunus, Arif Yunus, Leyla Yunus. Ermənilərlə. Düzdür mü? Ara sıra Cəmil Həsənli, Gültəkin Hacıbəyli. Və bir də kim? Amerika Birləşmiş Ştatlarındakı Richard Kazlariç. Və salam. Bunun kanalının auditoriyası bundan ibarətdir. Və başqa bir mövzu yoxdur ki, onu çıxarsın, bir şəxs dəvət eləsin, pul qazansın. İndi müştəri axtarışını çıxardır. Bəli, bəli. Kanalı bir növ, belə deyək də, satışa çıxardım artıq ki, mənim kanalım çox populyardır. Baxmayın da, indi biz filan yerdədir, qənimə sahib filan şeydir. Mən daha populyaram. Və sənadla, sübutla deyir ki, Böyük Britaniyanın şirkəti deyir ki, mən daha populyaram. Hətta Azadlıq Radiosunun YouTube kanalı ilə mən ayaqlaşıram. Eyni tendensiyanı biz Qənimət Zahiddə də görürük. Və artıq həqiqətən də faktlığında olur ki, görünür, həqiqətən də artıq maliyyə kəsilməkdədir. Əvvəllər, baxın, mən misal üçün İsmail Hacı Cəlilov var, Amerikada müxalifiyyənin jurnalisti orada yaşayır. O bir dəfə açıqladı ki, canlı yayında Sevinc Osman qızının maliyyəsinin bir hissəsini Əli Kərimlinin fondundan verirlər. Yəni, Milli Şuraya, cəbhəyə ayrılan puldan, o fonddan Sevinc Osman qızına da pul verirlər. O vaxtı Sevinc Osman qızı buna ümumiyyətlə cavab vermədi. Əksinə başladı cəmaata agent deməyə, satqın deməyə, özünü təmizə çıxartmağa. Amma heç sura cavab vermədi ki, necə bu Florida ştatında özünə 292 min dollarlıq ev alıb, mülk alıb. Bunun sualını, cavabını vermədi. İndi Qənimət Zahiddə biz bunu görürük. Qənimət Zahid düzdür, biraz bütün sərhədləri aşaraq, xalqı təhqir edərək pul tələb eləyir və sanki minnət borcu qoyur insanların üzərinə. İndi həmin kadrı göstərək, insan, vətən bizim izləyicilərimizə bir təsəvvür formalaşsın, məsələdən gelir. Burada yazılır ki, siyasi dustaqlara yardım edin. Ay Azərbaycan xalqı, bizim öz üzərimizdə bir millət və cəmiyyət olaraq, əgər cəmiyyət işsə və əgər millət işsə, düşən missiyadır. Bəs bizim bir xalq olaraq, bir millət olaraq, cəmiyyət olaraq vicdan ölçülərimiz necə müəyyənləşir? Mənə biri izah eləsində, bəzi bu yaxınlarda Mehman Hüseynova yardım qələb olunan pul toplandı. Mehman bəy populyar adamdır. Bunun üçün eləmək, bir çoxları üçün, bəlkə də mən o populyar adamın kampaniyasında görüküm deməkdir. Bəs biz nə ilə nəfəs alırıq? Baxın,
Bəs siz Azərbaycanlılar nə işlə məşğulsunuz? Heç olmasa siz arxa cəbhədən yardım eləyin bu insanlara. İnsanlara. Və bəs bir də olar mı? Və bu dünya bizim bir qədər emosional çıxdı, amma vallahi bu lazımdır. Bunu etməlisiniz. Bunu Azərbaycanlılar etməlidir. Bax, burada siz görürsünüz ki, həqiqətən də bütün əndazələri aşır bu qənimət sahib. Millət isə millət kimi, nə bilim, cəmiyyət isə cəmiyyət kimi. Əgər sizin xalq, Milli Şuranın, xalq cəbhəsinin, qənimət sahibin, Sevinc Osman qızının xalq üçün bir marağı yoxdursa, bunda xalq günahdır deyil axı. Xalq üçün özünün qəhrəmanı da var, xalq üçün özünün dövləti də var, hökuməti də var. Xalq üçün maraqlı olan budur. Xalqın rifahıdır, hökumət də bunu təmin edir, hakimiyyət təmin edir. Axı, xalq sənə niyə öz cibinin pulunu verməlidir? Siz hər gün ifşa olunursa, bu yaxınlarda Qorxmaz Əliyev, xalq cəbhəsinin üzvüdür. Həbsxanadan çıxdı, nələr dedi? Bütün məsələlərin hamısını ifşa elədi. Hə. Yəni, bu, bugünə qədər görünür, indi kimlərsə müəyyən maliyyə yardımı verirdi. Həmin maliyyə yardımlarda Əli Kərimin ailəsinə gedirdi, şəxsi büdcəsinə gedirdi. Amma o da var, bir məsələ də var ki, mən dünən canlı yayımlarına baxanda bir qədər öncə də qeyd etdim ki, müxtəlif platformalar üzərində bu dilənçilikləri həyata keçirdilər. Çox maraqlı bir məqamlardan biri odur ki, bu hesabatlıq məsələsini qətiyyən yol vermirlər. Məsəl üçün, qeyd olunur ki, siyasi məhbuslara yardım topluyuruq. Bu yardım toplanılır təbii ki. Ancaq onun xərclənmə istiqamətləri müəyyən deyil. Yəni, kimə xərcləyirsiniz? Kimə xərcləyin? Şəffaflıq deyilən bir şey ortada yoxdur və ən absurd məsələlərdən biri odur ki, bəzi hallarda çıxıb hökuməti və yaxud da ki, digər şəxsləri şəffaflıqda ittiham etməyə cəhd göstərirlər ki, yəni şəffaf olmadı, filan məsələlər filan getmədi. Ancaq reallıq odur ki, bax, o toplanan məbləğlərin haqqında ictimaiyyətin heç bir məlumatı yoxdur. Əgər o qədər cəsarətlilərsə, çox yaxşı, bir 6 ay ərzində toplanan məbləği açıqlasınlar və hansı istiqamətdə xərcləyəcəklərini. Və kimə yardım edib? Bəli, bəli. O məsələləri kifayət qədər açıqlayıb deyə bilərlərsə, biz hə, onda bir qədər başa düşmək olar hətta bəlkə. Bəli, əlbəttə. Amma görürsünüzmü, nə qədər bunlar arasında ümumiyyətlə bir tərəfdən deyir Mehman Hüseynov mərd oğlandır. Bir digər tərəfdən deyir ki, Mehman Hüseynov niyə bir gündə pul yığıldı, bizə yığıldı. Hətta həmin o qadının arxasınca baxsalar, bizim tamaşaçılar gizləsələr görəcəklər ki, Arif Məmmədov var, Almaniyada yaşayır. Mehman Hüseynovu siyasi dələduz adlandırır. Yəni, açıq-aşkar deyir bu söz. Görünür, Mehman Hüseynova kimlərsə dəstək durublar, indi bu erməni lobbisi də ola bilər, hansısa bir təşkilat ola bilər, bunlarda qıcıq yaradır ki, niyə o bir günə 140 min yığır? Biz heç bir manat yığa bilmirik. Bax, məsələ bundadır. Xalq nə sənə dəstək verir, nə Mehmana dəstək verir. Heç bir bizdə də inanmır. Və son günlərdə görürük ki, nə Oqtay Güləliyev məsələsi, nə Əli Kəriminin blokada məsələsi pul gətirmir. Özü də fikir verdim, dünənki canlı yayımda da belə bir fikir dedilər, daim anonim. Anonim, anonim, bəli, anonimlik qorunur, yəni mütləq qorunur, yəni arxayın olun, yəni heç kimə deyilməyəcək. Bax, belə deyirəm, mən sonda istəyirəm tamaşaçılarımıza müraciət edeyim. Və xüsusilə də gənclərə, yəni sosial şəbəkə iştirakçılarına ki, kütlə alqışına, kütlə eyforiyasına, oxlokratiyaya hesablanmış statuslara, rəylərə, videoya ümumiyyətlə reaksiya verməsinlər. Bütün bunların hamısı, bax görürsünüz, bütün videolarla, faktlarla göstərir ki, kimlərin şəxsi maraqlarına, şəxsi büdcələrinə, ciblərinə hesablanıb. Ona görə də haya küyə qoşulub hakimiyyətin şərlənməsinə getməsinlər. Əksinə, pandemiya dövründə hakimiyyətin dövlətin ətrafında sıx birləşsinlər. Ən azı kimin əlindən nə gəlirsə, onu etsin ki, bu vəziyyətimiz daha da yaxşılaşsın. Deyir, meşə yanır, quş dindiyində bir damcı su apar. Soruşurlar ki, sənin bu suyu nə edəcək? Deyir ki, mənim də gücüm buna çatır. Bax, bunu etməlidir bütün vətəndaşlarımız. Ramil, çox sağ ol, minnətdaram sənə. Mən tamaşaçılarımıza da elə həqiqət saatində qalmağı tövsiyə edərdim. Çünki biz həqiqətən həqiqətləri söyləyirik və deyək ki, ifşa məsələsində də faktlarla həyata keçiririk bunları. Sağ ol. Sağ ol. Hörmətli tamaşaçılar, həqiqət saatinin daha bir buraxılışı başa çatır. Sağ olun, salamat qalın.